Kaliforniyanın San Francisco şəhərinin tam şəhər mərkəzində yerləşən pulsuz sanitar qovşağı necə görsənir? Gedək sizə göstərim. İçəri girmək üçün sadəcə olaraq bir dənə knopkanı basırıq. Qapı açılır. Belə bir sanitar qovşağımız var. Salam. Knopkanı basıraq da qapını bağlaya bilirik çox rahatca. Qapı özü bağlandı. Qapı avtomatik 20 dəqiqədən sonra açılacaq. Və qapı açılmamışdan qabaq işıqlar yanıb sönəcək ki, preduprijeniya olsun. Belə bir sanitar qovşağımız, unitazımız var. Burada əlimizi yuya bilərik. Yəqin ki, burada da qurulma bir sistemi olmalıdır. Yoxdursa da burada salfetka götürüb salfetkadan istifadə edə bilərik. Salfetka da var, yəni doludur. Nəzərə alın ki, burada sanitar qovşağı pulsuzdur. Belə bir qəşəng güzgümüz var. Özümüzə baxa bilərik burada. Okey, çox gözəl. Knopkanı basırıq, qapı açılır və gözəl San Francisco şəhərinə mənzərəmiz var belə. Burada da San Francisco Police Department'in maşını buradadır. Bu formada. Beləliklə, San Francisco'da pulsuz sanitar qovşağı belə görsənir. Siz də Azərbaycanda belə pulsuz sanitar qovşaqları olsaydı, içərisində vəziyyət necə olardı? Sağ olun.